Qarabağdakı ermənlərə gəlincə, onlar qondarma liderlərinin arxasınca getməməlidilər. Bu liderlər onlara daim yalan danışıblar. Bunu prezident İlham Əliyev Evronews telekanalına müsahibəsində deyib. Qarabağ ermənləri başa düşməlidir ki, təhlükəsizlik təminatları, hüquqlarının, o cümlədən təhsil, mədəniyyətliyin, bələdiyyə hüquqlarının təmin edilməsi ilə Azərbaycan cəmiyyətinin bir hissəsi olaraq onlar normal həyat yaşayacaqlar. Onlar daha manipulyasiyanın qurbanı olmayacaqlar. Düşünürəm ki, onlar dinləsələr Məni anlayacaqlar. Onlar bilirlər ki, mən öz sözümə əməl edirəm deyə dövlət başçısı bildirib. Prezident müsahibəsində Ermənistandakı ermənilərə də mesaj ünvanlayıb. Biz nə bu gün, nə də gələcəkdə daha bir müharibə istəmirik. Biz onların dövləti ilə sülh istəyirik. Onlara digər mesajım ondan ibarətdir ki, hazırki güvə siyasi vəziyyəti və qüvvələr balansını aydın dərk etmək lazımdır deyə dövlət başçısı qeyd edib. İlham Əliyev onu da bildirib ki, uzun illər ərzində Ermənistan liderləri öz xalqını inandırırdılar ki, onlar dünyanın ən güclü ordusuna sahibdilər. Əgər müharibə başlasa, onlar Bakıya çatacaqlar. Müharibə bu hekayələri məhv etdi. Qeyd edək ki, prezident İlham Əliyevin müsahibəsini Sabah TV-nin efirində və sosial media hesablarında izləyə bilərsiniz.